Mən güc tətbiq edirlər. Mən qapı açmaq istəyirlər. Mən güc tətbiq edirəm. Qardaş, mən barmağım sıxıldı. Tək dəl bir qadın. Ayağımı çək qırıldı barmağım. Tək dəl qardaş ayağım. Açılmayacaq qapı. Sosial şəbəkələrdə yayımlanan bu görüntülərin Sabunçu rayonu ərazisində qeyd alındığı iddia olunub. Nizami rayonu 25-ci polis bölməsinin hadisə üzrə inspektor olduğu bildirilən Tural adlı polis əməkdaşı vətəndaşı maşından zorla çıxarmaq istəyir. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan digər xəbərlərə görə sürücü haqqında avtoxuliqanlıq ittihamı ilə 30 sutka inzibati həbs cəzası verilsə də, apellyasiya məhkəməsi sürücünü 200 manat cərimə edərək azadlığa buraxıb. Bildi mi? Əlimi çək. Əlimi çək də, çək də maşını. Ha, yox, əlimi çək də. Çək də, heç su yoxdur. Baxın. Heç su yoxdur. Heç su yoxdur. Heç su yoxdur. Baxın. Mən də çəkirəm qardaş. Mən də çəkirəm qardaş. Yox, yox, mən çəkirəm. Ha, əlimi çək də qardaş. Əlimi çək. Niyə saxlamısan? Əlimi çək də qardaş. Əlimi çək. Əli qırıldı, aç qapı. Aç onu. Sənin barmağın. Əli qırıldı, aç. Qardaş, niyə aç? Əli qırıldı, aç. Açmışam da, kapını da. Çek görüm Ali Bey kardeş. Bana zor tedbir edirler. Ya bu video inşallah yayınlanacak. Yayınlansın aç kapını, sen polise tepki edin. Hanı tepki polise zalı tepki edin. Bu durumu sen sen. Sizin kameranız var. Sen bu durumu sen polise zalı tepki edin. Sen kameranız var. Elini saklamışsın orada. Bak onu görürsünüz ha. Görürsünüz de neyiniz de. Görürsünüz de. Kardeş elimi çektin de. Elimi çektin. Elimi çektin kardeş. Yok elimi çektin de, yok böyle olmuyor. Tamam, problem yok.